Xüsusilə də ikinci dövrədə göstərdiyi futbol və nəticələri ilə sevindirir. Ona azarkeş deyilən insanları və budur. Səbailli və Neftçili oyunçular zəfər dəhlizi qururlar və bu dəhlizdə hakimlər və əsas məsələ birazdan görəcək İqlab Məmmədov həmçinin də deyən hakimlər çıxdılar. İqlab Məmmədov bugün dördüncü referidi Cavanşir Yusufov və Müslüm Əliyev keçdilər və indi hər birimiz Vətən müharibəsi iştirakçısı oyunun baş hakimi Kamal Umudovunu gözləyirik. Adətən çempionluq dəhlizi yaradırlar. Böyük turnirlərdə, böyük liqalarda bizdə də olub son tur artıq qalib kimi gələn komanda çempionluq dəhlizindən keçir. Bu dəfə bu dəhliz qəhrəmanlıq dəhlizidir. Qarşılayın. Alqışlarla Vətən müharibəsi iştirakçısı oyunun baş hakimi əsgər Kamal Umudlu. Kamalın simasında həmçinin onların arasında CBC Sport əməkdaşları da olub. Bizim texnik əməkdaşlarımız, bizim şəhərçimiz Süleyman Vəli müharibədə iştirakçı ediblər. Torpaqlarımızın ərazi bütövlüyümüzün bərpa olunmasında töhfələrini veriblər və onların hər birinə Azərbaycan futbol ictimaiyyatı adından, həmçində həm öz adımdan, həmkarlarım adından təşəkkürlərimi bildirmək istəyərdim. Və 44 günlük Vətən müharibəsi dönəmində bərpa olunan çox gözəl, çox xoş adət bugünlərdə də təsdiqləndi ki, yazı mövsümün sonuna qədər bu adət davam eləyəcək. Oyunlardan əvvəl Azərbaycan Respublikasının dövlət himni səslənir. Gəlin birgə Üzeyir Hacıbəyevlə Əhməd Cavadın şah əsərini dinləyək, oxuyaq. Qürurla səslən gözəl imnim, ruhumu çuşa gətirən gözəl imnim. Azərbaycan Respublikasının dövlət imnini dinlədiyi oxuduq və futbol zamanıdır.